Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Torpağın qulağına qələbə şərqisi pıçıldayan şəhid Mirtalıb. O Mirtalıb ki, dünyaya hərbiçi olmaq üçün gəlib, vətən üçün yaşayıb. Qələbəyə də məhz bu cür addımladı. Hər şey vətən üçün deyərək, torpağa bas, torpağa, qoy addımları möhkəm olsun. Elə deyərlər bizim oralarda. Yeni doğulan körpəni əvvəlcə torpaqla tanış edər, sonra qucağa alarlar. Gəldiyin yerə gedəcəyin yeri tanıtmaqdır. Bu həm də hər şey vətən üçün, sənin üçün can vətən. Zərrən uğrunda ölümə gedən bu igidlər sənin övladlarındır, sənin ordundur. Daşına, qayana baş qoyan oğulların şərqisidir bu. Şəhid Mirtalıbın qurumuş dodaqlarından tökülür, qururla, fəxrlə, şərəflə. Daha neçə can yoluna qurbandır, gəl səninlə dəfləşək, ey vətən. Analar balalarını örpəyə bələyər, sən isə bayrağa büküb torpağa tapşırırsan. Üzü soyuq axa, balam laylay, bu qan həmin qandır, cəbhədə qovuşduran, qohum olduqlarından xəbərsiz iki döyüş yoldaşını Mirtalıbın son nəfəsində birləşdirən, bu da bir talidir. Şəhidimizin son nəfəsini qollarında verdiyi döyüş yoldaşı, hərbi həkim əslində onun qohumudur. Amma Mirtalıb bunu bilmədən dünyasını dəyişir. Torpaq əgər uğrunda ölən varsa vətəndir. Torpaq əgər uğrunda ölən varsa vətəndir. O getdiyin haqq yolunda vətənə çaldığın laylana qurban, şəhid Mirtalıb, Xudayara salam de. Bir də de ki, siz keçən yolların dumanı çəkildi. Allah rəhmət eləsin.